Bəhruz müəllim, Hikmət müəllim ətraflı qeyd elədi. Biz Naxçıvanın coğrafiyasını diqqət yetirsək, hansı ölkələrlə həmsərhəddir və eyni zamanda regionda nəqliyyat xabından daha kifayət qədər imkanlara sahib olan bir ərazidir. Bu baxımdan regional, siyasi, iqtisadi və geosiyasi əhəmiyyətdən də danışa bilirikmi? Təşəkkür edirəm. Həqiqətən də bugün tam səmimiyyətlə deyə bilərik ki, Naxçıvan Azərbaycan prezidentinin böyük uğur hekayələrindən biridir. Əslində tarix təkərrür edir. Necə ki, Ulu Öndər Naxçıvana gedərkən Sovet hakimiyyətindən ədalətsizliklə uzaqlaşdırılarkən Naxçıvana gedərkən Naxçıvan çox ciddi blokada, ciddi geriləmə, sosial problemlərlə iç-içə idi. İnsanların vəziyyəti həddindən artıq çətin idi. Ulu Öndər o vəziyyətdən Naxçıvanı necə ki xilas etdi, necə ki işğaldan qorudu. Möhtərəm cənab prezident də bugün Naxçıvanı Azərbaycanın əyalət bölgəsindən, ucqar bölgəsindən sözün əsl mənasında dünya iqtisadiyyatının çox vacib bir həlqəsinə çevirir. Təsəvvür edin, Azərbaycanın bir əyalət bölgəsi artıq bugün orta dəhlizin çox vacib segmenti kimi çıxış etməyə başlayır. Buna iddialıdır və bu istiqamətdə də kifayət qədər real işlər görülür. Bu mənada, bilirsiniz, Ulu Öndərin fəaliyyətinin, bütövlükdə Naxçıvanın mövcudluğunun yarım əsrdən artığı Ulu Öndərin fəaliyyəti ilə bağlıdır və Naxçıvanın inkişafının təməlində məhz Ulu Öndərin zəhməti dayanır. Lakin tarix bəzən bizim arzuladığımız kimi inkişaf etmir. Xüsusən Naxçıvana münasibətdə zaman-zaman mərkəzi hakimiyyətinin qeyri-obyektiv baxışları, Ulu Öndərə münasibətdə o düşmənçilik ideyalarının məhz Naxçıvana münasibətdə yönəldilməsi, daha sonraki dövrdə nədənsə Naxçıvanın zaman-zaman diqqətdən kənarda qalması fonunda Ulu Öndər bu prosesləri necə ki müsbət mənada, sözün əsl mənasında yeni bir dövrə çevirdi. Cənab İlham Əliyev də həmin xətti davam etdirərək bugün Naxçıvan üçün yeni bir dövr başladıb və artıq Naxçıvan sözün əsl mənasında özünün inkişaf, tərəqqi dövrünə qədəm qoyub. Bilirsiniz, Azərbaycan özü bütövlükdə tarixən özünün coğrafi mövqeyinə görə, özünün imkanlarına görə həmişə diqqət mərkəzində olub. İri güclərin diqqət mərkəzində olub. O cümlədən də Naxçıvan, biraz öncə çox hörmətli həmkarım qeyd etdi, o cümlədən də Naxçıvan yerləşdiyi mövqeyinə görə hər zaman diqqət mərkəzində olub və hər zaman ora uzanan əllər çox olub. Lakin Azərbaycanın vətən müharibəsində böyük zəfəri, antiterror tədbirlərində böyük zəfəri ilə Müzəffər Ali Başkomandan cənab İlham Əliyev vəziyyəti köklü şəkildə beynəlxalq hüquqa uyğun formada Azərbaycanın diktə edəcəyi bir konfigurasiyaya çevirdi və nəticə etibarilə tarixdə ilk dəfə olaraq Azərbaycan Respublikası bütövlükdə öz coğrafi mövqeyindən dividendlər qazanan beynəlxalq subyektə çevrildi. O cümlədən nəhayət biz Naxçıvanı yalnız və yalnız müdafiə etmək mövqeyindən artıq Naxçıvanın coğrafi mövqeyindən dividend qazanan bir dövlətə çevrilmişik. Və Naxçıvan artıq yalnız bütövlükdə öz sakinləri Azərbaycan iqtisadiyyatının bir parçası olaraq yox, bütövlükdə Londondan da Pekinə qədər uzanan mühüm bir qovşağın ən vacib və eyni zamanda ən etibarlı segmentlərindən birinə çevrilib. Və nəticə etibarilə doğrudan da bu dəyişiklik sözün əsl mənasında diplomatiyada da, iqtisadiyyatda da, siyasətdə də cənab İlham Əliyevin ortaya qoyduğu bir ustad dərsidir sözün əsl mənasında. Bugün Naxçıvan qeyd etdiyimiz kimi özünün yeni dövrünə qədəm qoyub. Bugün artıq Naxçıvan bir mənalı şəkildə çətin günlərini arxada qoyub. Baxın, dövlət başçımızın səfəri çərçivəsində istifadəyə verilən infrastruktur obyektləri, həmçinin sənaye parkını mən xüsusi qeyd etmək istəyirəm. Çünki sənaye parklarının digər ərazilərimizdəki sənaye parklarının inkişaf tempi, ölkə iqtisadiyyatına qatqıları, perspektivləri bu aydın görünür. O cümlədən də Naxçıvan kimi mühüm bir bölgədə, o bölgə ki, qeyd etdiyimiz kimi orta dəhlizin vacib segmentidir, orada sənaye parkının əhəmiyyəti nədir? Bunu əlbəttə təsəvvür etmək çətin deyil. Digər bir məqam, bilirsiniz ki, hələ 2004-cü ildən möhtərəm cənab prezidentin müvafiq aktları ilə regionların sosial-iqtisadi inkişafına dair bir sözün əsl mənasında hərəkat başladı. Bu yalnız tədbirlər planı, dövlət proqramı sayılmır. Bu sözün əsl mənasında bir milli iqtisadi hərəkat idi və təbii ki, Naxçıvan da bundan öz müsbət mənada payını götürdü və daha sonra 2023-cü ildən növbəti dövlət proqramı sırf Naxçıvanın özünün inkişafı ilə bağlı, addımların atılması ilə bağlı planlı tədbirlərə start verildi və nəticə etibarilə biz bugün abad, inkişaf edən və tam yeni bir dövrünə qədəm qoyan Naxçıvanla üzüyük. Bəhruz müəllim, sizdən öyrənmək istəyərdik.
Hikmət müəllim və digər siz də eyni zamanda coğrafi əhəmiyyətindən danışdınız Naxçıvan. Təkcə Naxçıvan bugün region üçün əhəmiyyətlidir, ona görə ki, onun yaxşı coğrafi mövqedə yerləşir və yaxud da ki, siz necə düşünürsünüz? Dövlətin Naxçıvanla bağlı siyasəti nədən ibarətdir və biraz əvvəl siz 2020-ci ili xüsusilə vurğuladınız. Niyə 2020-ci ildən bu yana Naxçıvanda sürətli inkişafı biz müşahidə elədik? Bir məqama biz xüsusi diqqət etməliyik ki, bəzən tarix, elə Ulu Öndərin özünün də bununla bağlı çıxışları var, bəzən tarix xalqlara doğrudan da töhfə verir. Məsələn, indi SSR-nin dağılması, Ulu Öndərin qeyd etdiyi kimi, indi çoxları qeyd edir ki, güya xalq hərəkəti ilə müstəqillik əldə edilib. Ulu Öndərin özünün çıxışında birbaşa ifadə edib ki, SSR-nin dağılması müstəqillik qazanan xalqlar üçün tarixin töhfəsi idi. Amma bəzi hallarda biz tarixin təbii axarından danışa bilmirik. Tarixin töhfəsindən danışa bilmirik. Məsələn, Qarabağ, Şərqi Zəngəzurun azadlığı bu tarixin bizə töhfəsi deyildi. O cümlədən Naxçıvanın inkişafı bu tarixin bizə töhfəsi deyildi. Əksinə, bir sıra hallarda proseslər, zaman, ətraf güclər Azərbaycanın lehinə işləyib və nəticə etibarilə yalnız və yalnız qətiyyət, güclü iradə və həmin iradənin, hakimiyyətin milli iradədə olması prosesləri dəyişə bilərdi ki, Cənab İlham Əliyev də Ulu Öndər xəttinə sadiq qalaraq, bax bu prinsipləri rəhbər tutaraq vəziyyəti bizim lehimizə dəyişdi. Qeyd etdiyimiz kimi, baxın, hər bir dövlət qonşuları ilə o zaman yaxşı münasibətdə olur ki, dövlət özü güclü olsun, dövlətin özü ilə hesablaşsınlar. Bir neçə illər buna bizə qədər, bu indiki tariximizə qədər Azərbaycanla hesablaşılması məsələsi bir o qədər də indi arzuladığımız səviyyədə deyildi. Ərazilərimiz işğal altında idi. Özümüzün iqtisadi göstəricilərimiz arzuladığımız səviyyədə deyildi. Xüsusən Ulu Öndərin Sovet dövründə çiçəkləndirdiyi Azərbaycan o qısa müddətli hakimiyyətlər dövründə tamamilə darmadağın edilmiş iqtisadiyyatlara görə, antagonist münasibətlərə görə sözün əsl mənasında çökdüyü üçün Azərbaycan da sözün əsl mənasında çökmüşdü və sonrakı o inkişaf mərhələsi ilə xüsusən həyata keçirilən doğru iqtisadi siyasət, xarici siyasət kursu, daxili siyasət kursu, bütün bunlar kompleks şəkildə Azərbaycan üçün yeni imkanlar açdı və o cümlədən də Naxçıvan bilirsiniz ki, bayaq da dedim, bir qayda olaraq xarici güclərin diqqət mərkəzində olub. Hətta Naxçıvan Muxtar Respublikasının yaranması ilə bağlı hörmətli həmkarım qeyd etdi. Orada belə həmin niyyətlər, uzanan əlləri biz açıq şəkildə görmüşük. Bu mənada bugün əminliklə deyə bilərik ki, gördüyümüz blokadadan çıxmaq üzrə olan, dünya iqtisadiyyatının vacib həlqəsinə çevrilən Naxçıvan, Ulu Öndərin və bu siyasət üzərində Cənab İlham Əliyevin ilmə toxuduğu əsərdir. Sözün əsl mənasında. Baxın, Naxçıvan insanlar elektrik enerjisinə möhtac idi. Sözün əsl mənasında mən bir daha deyirəm. Bugün Naxçıvan özü enerji ixracatçısına çevrilməkdədir. İllərdir Naxçıvan dəmir yolu görmürdü. Bugün Naxçıvan dünyanı birləşdirən dəmir yolu qovşağına çevrilməkdədir. Eyni zamanda iqtisadi inkişaf istiqamətlərinə baxaq. Naxçıvanın özündə bir dənə işlək müəssisə yox idi bir zamanlar. Bugün artıq Naxçıvan Sənaye Parkı nəinki Naxçıvanın, Naxçıvanların, bütövlükdə ölkəmizin iqtisadiyyatının çox vacib hərəkət verici qüvvəsindən biri kimi çıxış edir. Eyni zamanda bütövlükdə region dövlətlərinin, burada hətta Ermənistan, Türkiyə və İran da daxil olmaqla, gələcəkdə mümkün əməkdaşlıq perspektivlərinin vacib nöqtələrindən biri kimi çıxış edir. Bilirsiniz, güclü dövlət olmadan, güclü iqtisadiyyat qurmadan, güclü, vahid siyasi sabitliyə nail olmadan bu kimi addımları, xüsusən Naxçıvan kimi həssas bölgədə bu kimi addımlara nail olmaq asan məsələ deyil. Naxçıvanı biz hansısa mərkəzi bölgələrimizdən biri ilə qarışıq salmamalıyıq. Bəli, hüquqi cəhətdən hər biri bizimdir və hər biri bizim üçün eyni əhəmiyyətə malikdir. Amma bir də coğrafi baxış var, bir də yerləşmə bölgəsi var. Bu mənada Naxçıvanın indiki məqamda inkişafına nail olmaq, bu bizim hər hansı digər rayonumuzun iqtisadi inkişaf etdirməsi, sosial inkişafına nail olmaqla müqayisə edilməməlidir. Bu həddindən artıq mürəkkəb bir məsələdir və bu istiqamətdə də kifayət qədər ciddi yol keçmişik. Məsələn, iqtisadi addımlar qeyd olundu burada və bu addımların hələ əminliklə deyə bilərik ki, biz başlanğıcındayıq. Daha ciddi gələcək gözləyir Naxçıvanı Cənab İlham Əliyevin xüsusi diqqətində. Amma digər tərəfdən hüquqi əsaslar, hüquqi zəmin də hazırlanmalıdır. Xüsusi qeyd olundu, idarəçilik modelinə bir daha baxılmalıdır və Cənab Prezident Naxçıvan səfərinə, 17-ci Naxçıvan səfərinə qədər 16-cı və 17-ci səfərlərin arasında artıq ciddi hüquqi əsasların formalaşdırılması istiqamətində addımlar atılıb.
möhtərəm prezidentin özünün qanunvericilik təşəbbüsləri əsasında Milli Məclisdə biz Naxçıvan Konstitusiyasına dəyişiklik etdik və müvafiq idarəçilik modelinin yeni sistemə, yeni tələblərə uyğunlaşdırılması ilə bağlı bir ciddi addımlar atıldı və yeni bir dövr başladı. Daha operativ, daha çevik reaksiya verən bir sistematika formalaşdı. Həmçinin siz xüsusi qeyd etdiniz və mən hesab edirəm ki, doğrudan da çox uğurlu istinad nöqtəsidir 2020-ci il. 2020-ci ilə qədər Azərbaycan ərazilərinin 20%-nin işğal altında olması, beynəlxalq hüquqla tanınan ərazilərin işğal altında olması həqiqətən də bizi çətin vəziyyətə salırdı. Xüsusən Naxçıvanla əlaqələrimizin, Naxçıvanla quru əlaqəsinin yenidən bərpası istiqamətində ümidləri sözün əsl mənasında xeyli azaldırdı. Amma dövlət başçımızın qətiyyəti ilə bu istiqamətdə həyata keçirilən tədbirlər, işğala təcavüzə, hərbi siyasi yolla son qoyulması Azərbaycan ərazilərinin yalnız işğaldan azad olunması, Azərbaycanın suverenliyinin bərqərar olunması, sərhəd bütövlüyünün təmin olunması kimi qiymətləndirilməməlidir. Bu, həm də ölkəmizin bu bölgədə regional lider kimi mövqeyini bəyan etməsi kimi və nəticə etibarilə də artıq Azərbaycan hesablaşılan qüvvəyə çevrildiyi üçün Azərbaycanın layihələri də təbii ki, hesablaşılan qüvvənin layihələridir və bugün əminliklə biz deyə bilərik ki, bu bölgədə maraqlarını təmin etmək istəyən, o cümlədən Naxçıvan üzərindən maraqlarını təmin etmək istəyən hər hansı güc yaxşı başa düşür ki, Naxçıvana əl uzatmaqdansa Azərbaycanla əməkdaşlıq, bərabər hüquqlu əməkdaşlıq çox daha faydalıdır. Cənab İlham Əliyev elə bir konfiqurasiya qurub ki, bu bölgədə iri güclərin, eyni zamanda bu bölgə ilə bağlı ticari, iqtisadi və s. maraqları olan bütün qüvvələrin maraqları, Azərbaycanın milli maraqları rəhbər tutulmaqla, beynəlxalq hüququn aliliyi rəhbər tutulmaqla tam şəkildə uzlaşdırılıb. Və nəticə etibarilə, bir daha deyirəm, bu elə bir ustad dərsidir ki, bugün Naxçıvanın inkişafında Çindən Böyük Britaniyaya qədər orta dəhlizin üzərində hansı dövlətlər varsa, hansı güclər varsa, hansı maraqlar varsa, eyni zamanda bizim Naxçıvan bölgəmizin, Naxçıvanın yeni konstitusiyasının preambulasında da əlavə edildiyi kimi bizim ayrılmaz tərkib hissəmiz Naxçıvanın inkişafı həm də onların maraqlarındadır. Əlbəttə ki, bu sözün əsl mənasında yeni tarix yazmaq deməkdir. Bu, Naxçıvan tarixinin, Azərbaycan tarixinin ayrılmaz parçası kimi yeni bir səhifəsi deməkdir.